Ay adı güzel Fatıma Gülü, Hazreti Bibi Ya Rahim Ecel. Bismillahirrahmanirrahim. Güzel bu aziz bayramımızı tebrik edirik. Başta İmam Zaman Aleyhisselam'a tebrik edirik. Ve məqam-ı müəzzəm ilə rəhbəri başda olmaqla cəmi məraciələrimizə və məclisimizin aliminə və söz əziz müəminlərə təbrik deyirik inşallah. Qabaqcadan üzr istəyirəm səhvlərimizə, xətalarımıza görə. Yenə də əvvəla ustadımız, alimimiz, Həzim Abbala qardaşımızdan, söz əhlinlə, Həcə Akifəmi, ustadımızdır, şeyh məclislərimizdə. Üzr istəyirəm səhvlərimizi. Edi beş ateşi bu, dəhridə divanə məni. Edi beş ateşi bu, dəhridə divanə məni. Elə divanə ki, sanki gətirib canə məni. Elə möhnətdir bu sevda yükünə səbr eləmək, edi beşqində əsir, saldı bu zindanı məni. Elə möhnətdir bu sevda yükünə səbr eləmək, edi beşqində əsir, saldı bu zindanı məni. Acıyır halime dostlar, ama əmyar sevinir. Necə güldür fələk gör birer insanı məni. Hey deyərdim dözərəm hər cürə əhlətlərə mən. Hey deyərdim dözərəm hər cürə əhlətlərə mən. Bu səbəb etdi üçar ateşi hicranə məni. O da yanmadı ki, baxdı məzəmmətlə mənə. Bu o da yanmadı ki, baxdı məzəmmətlə mənə. Qınıyır tənə ilə daima icanə məni. Kimə mən dərdimi izhar elədim, lav elədim. Kimə mən dərdimi izhar elədim, lav elədim. Həm mənim eşqimi, həm də sanır əhsanə məni. Bəhruzam, fəxr edirəm bu bəlalı eşqim ilə. Bəhruzam, fəxr edirəm bu bəlalı eşqim ilə. Aparır çünki bu eşq sahibi dövranə məni. İmam Zaman Aleyhisselamın salamatlığına, ağanın tez gəlişinə xatir və ağanın bizlərdən razı və xoşnud olmasına xatir. Salam olsun. Üzr istəyirəm böylərimizdən. Bir dənə Ustad Qəffarinin bir dənə gözəl şeiri var. Şeiri deməyəcəm, amma məhzərimizdən üzr. Bir dənə beytini deyəcəm. Böylərimiz bağışlayar məni inşallah. Ustad Qəffari buyurur ki, gözəl şeyi var, bax da uzalmaq istəmirəm. Orada bir dənə həzi yaxşı bir deyir. Orada deyir ki, sitarə olmağa görsün ləyaqətin yoxdur. Yəni, cavan qardaşlar görsün deyirəm. Yəni deyir, ulduz olmağa, göydə ulduz olmağa görsün ki, ləyaqətin yoxdur. Bulutla olma çəkil, qoy sitarə görsənsün. O ki, bugün hər təcəllayı, onun nuru dünyaya nur saçır, onun qarşısını almaq istəyirlər. Əgər sənin ləyaqətin yoxdursa, çəkil, bulutla olma çəkil, qoy sitarə görsənsün. Həsrət bizi yormuş yaman, gəl Məhdi can. Səllə ilə Muhammed, Ali Muhammed.
həsrət bizi yormuş yaman, gəl Məhdi can, ya Məhdi can. Yoxdur ədalətdən əsər, haqq əhlini boğmuş qəhər. Qıl bir bu dünyaya nəzər, küfr ilə dolmuşdur cahan. Gəl Məhdi can, ya Məhdi can. Küfr əhli tüğyan eyləyir, zülm ilə dövran eyləyir, Allaha üsyan eyləyir, məzlumlara verməz aman. Gəl Məhdi can, ya Məhdi can. Zülm eyləyib qan içdilər, hər bir zülümdən keçdilər, şeytanı rəhbər seçdilər, Qur'an yanır, susdu azan, gəl Məhdi can. Ya Məhdi can. Həbs eyləyib insanları, doldurdular zindanları. Məhv eyləyib vicdanları, öz küfrünü etmiş bəyan. Gəl Məhdi can, ya Məhdi can. Meydan qalıb kafirlərə, meydan qalıb şeytanlara, dolmuş fəsad ekranlara, şov göstərir insanlara, ekranda yox haqdan nişan. Gəl Məhdi can, ya Məhdi can. Dünya qalıbdır kafərə, tohin olur peyğəmbərə, çıxmış münafiq mənbərə, təbliğ olur hilə yalan. Gəl Məhdi can, ya Məhdi can. Zalim gelir, alim olur. Heç fərq eyləmək olmur onu. Yetməkdədir küfrün sonu, artıq yetir vəhd-i zaman. Gəl Məhdi can, ya Məhdi can. Hifz eylə Allah rəhbəri, hifz eylə Allah rəhbəri, sahib zamanı əsgəri, övlad ol peyğəmbəri, haqdan bizi eylir əyan. Gəl Məhdi can, ya Məhdi can. Ey Fatimə, övladı gəl. Ey məzlumun, imdadı gəl. Ey şiənin fəryadı gəl. Söylər bunu pir-ü cavan. Gəl Məhdi can, ya Məhdi can. Allah verib izzət sənə, aşiq edər rəhbət sənə, biz etmişik beyət sənə, biz etmişik beyət sənə, hazırdır əhli nardaran. Gəl Məhdi can, ya Məhdi can. Hazırdırlar əskərlərin, aşiqlərin, yavərlərin, bəhruz kimi nokərlərin, gözlər səni hər gün, hər an. Gəl Məhdi can, ya Məhdi can. Allahumma salli ala Muhammad.